Alo, benle ne var ne yok? Neden? Rauf Arif oğludur. Usubov'un kardeşine. Tam Musavat Komur rehberi. Siz ülkedesiniz mi yoksa hariçtesiniz mi? Xaricdə hansı ölkədəsiniz? Ramil Usub onun qardaşınla maraqlanmamaq olar mı? Biz də elə belə adam deyilik də. Bir mediadan zaddan hər halda əlimizdə var. Sən çox uğraş adamsan. Bildin mi? Çünki sən Ramil Usub onun qardaşısan. Çünki sən məni bir dəfə maşınla tapdalamaq istəyibsən. Sənin nəslinin ağzına soxum.